Ukrayna müharibəsinin 109-cu günü üçün Rusiya ordusunun itkiləri haqda məlumat yenilənib. Kanal 13 xəbər verir ki, bu barədə Ukrayna Baş Qərargahının sosial şəbəkə hesabında məlumat yayılıb. Bildirilib ki, Rusiya indiyə qədər 32.150 hərbiçi, 1430 ədəd tank, 3484 ədəd zirehli döyüş maşını, 715 ədəd artilleriya sistemi, 224 ədəd reaktiv yayılım atəş sistemi, 97 hava hücumundan müdafiə sistemi, 212 ədəd hərbi təyyarə, 178 helikopter, 2455 ədəd avtomobil texnikası, 13 ədəd gəmi, kater, 76 ədəd yanacaq sisterni, 582 ədəd pilotsuz uçan aparatı, 54 ədəd xüsusi texnika, 125 qanadlı raket itirib.